Hər vaxtınız xeyir olsun. Kanalımıza xoş gəldiniz. Bu gün kanalımızda asan üsulla, çox dadlı, yup yumuşaq pambıq kimi ballı tortun hazırlanma qaydası olacaq. Tortun hazırlanma qaydası çox sadədir. Tortu hazırlamaq üçün əvvəlcə 100 qram otaq temperaturunda olan kərə yağı və ya da marqarini qazanın içərinə əlavə edirəm. Yağın üzərinə 3 dolu xörək qaşığı bal əlavə edirəm. Bal yoxdursa, balı mürəbbə süyi ilə də əvəz edə bilərsiniz. Yağ ilə balı qazan aşağı orta temperaturunda qarışdıraraq əridirəm. Yağ ilə bal əridildikdən sonra kütlən çərisinə 2 çay qaşığı soda əlavə edib qarışdırıram. Sodanı əlavə etdikdən sonra kütlən çərisində qıçqırma prosesi gedir və kütləninin həcmi bu qaydada artmağa başlayır. Tam köpkləndikdə qazanı ocaqdan götürmək lazımdır. Çünki sodanı əlavə etdikdən sonra ocaqda kütləni çox saxlasanız, istərsizəməz rəngi tündləşib qarala bilər. Gördüyünüz kimi bu qayda dolduqda hazır kütləni ocaqdan götürürəm. Ballı qarışıq soyuyan zaman Kanada yumurtanı çalıram. 3 ədəd yumurta götürmüşəm. Yumurtanın üzərinə 1 stəkan şəkər əlavə edib çırpma teli ilə 1-2 dəqiqə çalıram. Çox çalmağa ehtiyac yoxdur. Yumurta ilə şəkəri çalanan kənarda ballı qarışıq artıq soyumuş olur. Hazır kütləni yumurtalı qarışığın üzərinə əlavə edirəm. Çırpma telli ilə qarışdırıram. Kütlənin üzərinə 4 dolğu örək qaşığı qatı qəlavə edirəm. Qatığın əvəzinə az yağlı xamada əlavə etmək olar. Qatığı da əlavə etdikdən sonra çırpma telli ilə qarışdırıram. Sonda kütlənin üzərinə əvvəlcədən ələkdən keçirdiyim 4 stəkan yarım unu da əlavə edib çöp mata elə ilə qarışdırıram. Yumşaq, yapışqan xəmir almalıdır. Hazır xəmiri dəzgahın üzərinə bolca un səpib, unun üzərinə yerləşdirirəm. Bu qaydada xəmiri unla birlikdə bir yerə yığıram. Ballı tortun xəmirin bəlkə yoğurmaq olmaz. Xəmir nə qədər yumşaq olsa, sonradan yuxalara yaymaq daha asan olar. Hazır xəmiri bu cür hissələrə bölüb gündə hazırlayıram. Xəmirdən bu cür kündələr hazırladıqdan sonra üzərini salofanla örtüb soyucunun alt gözündə ən azı 1 saat saxlamaq lazımdır. Əvvəlcədən xəmiri soyucuda saxladıqda sonradan yuxuları qaymaq daha asan olur. Yuxanı daha rahat yaymaq üçün bişirmə kağızı götürün. Bu cür bişirmə kağızının üzərinə və kündənin üzərinə un səpib yayın. Çünki bişirmə kağızının üzərində yoxa yapışmır, asanlıqla yayılır. Əgər oxlova xəmir yapışarsa, üzərinə un səpə bilərsiniz. Əgər evdə bişirmək qağızı yoxdursa, soba listənən arxa hissəsində də asanlıqla yufkanı yayıb bişirmək olar. Yufkanı bu qaydada nazik yaydıqdan sonra bişirmək qağızı ilə birlikdə soba listinə yerləşdirirəm. Yufkanın üzərini çəngərlə deşirəm ki, sonradan hər tərəfi eyni qaydada bişsin. Hazır yufkanı 200 dərəcəlik sobada, üzəri bucır qızaranacaq bişirirəm. Ballı tortun yuxası çox tez bişir. Fikir vermək lazımdır ki, üzəri çox qızarıb qurumasın. Yuxarı bu qaydada, qalıb yardımı ilə kənar hissələrdən ayırıb eyni ölçüdə kəsirəm. Adi boşqabla, qapaqla da bu qaydada kəsib kənarlarından ayıra bilərsiniz. Yuxarının kənarlarından çıxan hissələri sonradan ayrıca ovxant edib tortun üzərinə əlavə edəcəm. Artıq ballı tortun yuxaları hazırdır. Hər birinin diametri 28 santimetrdir. Yuxunun kənarlarından çıxan hissəyini yenidən sobaya yerləşdirib 2-3 dəqiqə ərzində quruduram ki, rəngi biraz tündləşsin. Tortu bu gün qaymaqlı kremlə hazırlayacam. Qaymaqlı kremlə tortun dadına doymaq olmur. Qaymağı hazırlamazdan öncə soyucunun buzuğunda ən azı yarım saat saxlamaq lazımdır ki, qaymaq tam soyuq olsun. Qaymağı mikserin qabına əlavə etdikdən sonra əvvəlcə mikserin zəif, sonra güclü sürətində 2-3 dəqiqə ərzində çağıram. Qaymaq bucır qatılaşdıqda içərinə qatılaşdırılmış süd əlavə edirəm. Qaymağa əlavə olunan qatılaşdırılmış südün miqdarı zövqə görə dəyişə bilər. Mən 4 də içə sı qatılaşdırılmış süd əlavə etdim. Qatılaşdırılmış südü də əlavə etdikdən sonra 1-2 dəqiqə çalıram. Çox çalmağa ehtiyac yoxdur. Qaymaqlı krem çox çalınsa, sonradan yağa çevirlər. Artıq gördüyünüz kimi krem hazırdır. Tortu hazırlamaq üçün qalbın içərisinə yufanı yerləşdirmişəm. Bir-bir hər yufanın üzərinə krem çəkib, digər yufanı yerləşdirib, üzərinə krem çəkirəm. Bu kremlə ballı tortun dadına doymaq olmaz. Hər kəsə bu üsulu mütləq sınamağı tövsiyə edirəm. Əgər qaymaqlı krem xoşlamırsınızsa, adi bişmiş kremlə də ballı torta hazırlaya bilərsiniz. Kanalımızda müxtəlif cür bişmiş kremlərin hazırlanma qaydası var. Linkin videonun alt hissəsinə yerləşdirəcəm. Sonuncu qatı da yerləşdirib üzərinə krem çəkirəm. Tortun ətrafındakı halqanı götürdükdən sonra tortun üzərinə və kənarına krem çəkirəm. Kənardan çıxan hissələri bu qaydada əlimlə ovxant etmişəm. Ovxantdan tortun üzərinə və kənarlarına səpirəm. Artıq gördüyünüz kimi ballı tort hazırdır. Tortu bir gün əvvəlcədən hazırlayıb səhərsi günü sürəyə verdikdə tort yup yumşaq pambıq kimi olur. İndi kəsib isə qatlarını da göstərəcəm. Həqiqətən də çox dadlı, yup yumşaq pambıq kimi bir tort alınıbdır. Hər kəsə bu üsulu mütləq sınamağı tövsiyə edirəm. Videolarımızın davamlılığını istəyirsinizsə, videoları izləyərkən bəyənməyi, kanalımıza abunə dəyilsinizsə, abunə olmağı unutmayın. Hazırlayacaq olanlara nuş olsun.